Salam, hoş gördük sizi, əziz birinci sinif şagirdləri. Bugün biz sizinlə Azərbaycan dili dərsliyimizin ən son mətni haqqında danışacağıq. Bu mətin ilk kosmonavt mətnidir. Görək ilk kosmonavt kim olub? Mətnimizin yanında həmin ilk kosmonavtın şəkili çəkilib. Baxın, o xüsusi bir geyimdədir. O geyim nə üçündür? Nəyə lazımdır və o kosmonavt kimdir bunları bilmək üçün mətnimizi oxuyaq. Günlərin bir günü yeryüzünə bir xəbər yayıldı. İnsan kosmosa uçub. Kosmosu fəth edən bu insan Yuri Gagarin idi. O, Rus kosmonavtı idi. Gagarin kosmik gəmi ilə 2 saada yaxın yer ətrafında dövr etdi. Sonra sağ-salamat yerə qayıtdı. Aya ilk ayaq basan insan isə Amerikalı kosmonavt Neil Armstrong olub. İndi insanlar uzaq planetləri də fəth etmək arzusundadırlar. Deməli, ilk kosmonavt Yuri Gagarin olub, aya ilk gedən insan isə Neil Armstrong olub. Mətnimizin içində bizə tanış olmayan 4 söz var. O sözlərlə tanış olaq. Fəth etmək. Yəni, həmin yerə getmək, həmin yerdə olmaq, onu tamamilə tədqiq etmək, oranı təmiz öyrənmək bu anlama gəlir. Dövr etmək isə hansısa bir yerin ətrafında fırlanmaqdır. Skafandr. Skafandr kosmonavtların geyindiyi xüsusi geyimə deyirlər. Uşaqlar, o geyim bizim geyimlərdən çox fərqlənir. Birincisi, skafandrın çəkisi çox ağır olur. İkincisi, skafandrın içində xüsusi hava baloncuğu var ki, insanlar o balonla nəfəs alırlar. Çünki başqa planetlərdə oksigen yoxdur. Kosmik gəmi isə insanları kosmosa aparan vasitəyə deyilir. Biz sizinlə söz boğçasında skafandrdan danışdıq. Və növbəti şəkildə də Yuri Gagarinin niyə skafandr geyindiyini soruşur. Deyə bilərsinizmi, o niyə skafandr geyinmişdi? Bəli, bayaq dediyimiz kimi, birincisi ona hava lazım idi. İkincisi uşaqlar, skafandr xüsusi materialdan hazırlanır. O zərbəyə davamlıdır, soyuğu keçirmir, istini keçirmir. Yəni, onun içində insana lazım olan hava temperaturu olur. Çünki yeri tərk edəndən sonra yerin kənarındakı planetlər olsun, ay olsun və digər səma cisimlərin havası çox soyuqdur. Ona görə də onlar mütləq skafandrda səyahət etməlidirlər. Eyni zamanda onlara müxtəlif səma cisimləri dəyə bilər, hər hansı yaz cisimlər onların bədənini yaralaya bilər. Mütləq skafandrda olmalıdırlar ki, bu zədələrdən, bu yaralanmalardan xilas ola bilsinlər. İş dəftərimizdə uyğunluğu müəyyən et, deyir. Teleskop dediyi nə üçün idi? Bəli, səma cisimlərini, göy cisimlərini müşahidə eləmək üçün. Teleskop göy cisimlərini müşahidə etmək üçün cihazdır. Bəs skafandr nə idi? Bəli, kosmonavtların geyimi. Kosmos uçuşları üçün geyim. Bəs planet nə idi? Biz ötən dərslərimizdə planet haqqında danışmışdıq. Söz boğçamızda var idi. Planet günəşin ətrafında fırlanan səma cisimləridir. B tapşırığında deyir ki, mətndə hansı kosmonavt haqqında məlumat verilmir? Görək siz nə qədər diqqətlisiniz? Yuri Gagarin, Neil Armstrong, Musa Manarov. Hansı yox idi mətnimizdə? Bəli, Musa Manarov yox idi. Bir daha yadımıza salaq. Yuri Gagarin ilk kosmonavt olub, Neil Armstrong isə aya ayaq basan ilk insan olub. C tapşırığımızda doğru yoxsa yanlışdır deyə soruşur. Əgər doğrudursa, biz gülən ağız çəkməliyik, yanlışdırsa, üzgün ağız çəkəcəyik. İlk kosmonavt Yuri Gagarindir. Doğrudur yoxsa yanlış? Afərin, doğrudur. Yuri Gagarin Amerikalıdır, deyir. Xeyr, o Amerikalı deyildi. Bəs haralıydı? Bəli, Yuri Gagarin məşhur Rus kosmonavtıdır. Uşaqlar, biz Amerikalı olan kim idi?
Doğru dediniz, Amerikalı olan Neil Armstrong idi. Üçüncü de deyir ki, ayı ilk fəth edən kosmonavt Neil Armstrong olub. Digərində isə Yuri Gagarin 2 saada yaxın yer ətrafında dövr edib. Bunların doğru yoxsa yanlış olduğunu mətnə baxaraq müəyyən edərsiniz və uyğun gələn ağız formasını çəkərsiniz. Dərsliyimizin C tapşırığında şəkillər verilib. Bizə şəkillərə diqqətlə baxmağı və həmin şəkillərə uyğun mətn qurmağı tapşırıblar. Biz raketi görürük, raketin pəncərəsindən kənarda görünən cisimləri görürük və kosmosa enmiş kosmonavtları görürük. Uşaqlar, siz kosmonavtlara ad da verə bilərsiniz və yaxud da tanıdığınız kosmonavtların adından istifadə də edə bilərsiniz. Bütün bunlardan istifadə edərək ardıcıl şəkildə cümlələri yazmaqla hekayə qura bilərsiniz. İndi isə bu şəkilə baxaq. Oğlanın adını Yusif deyiblər. Yusif getdiyi planetdə yad planetli ilə tanış olur. Yad planetlini təsvir edin və hekayə qurub danışın. Yad planetlimiz şəkildə gördüyümüz həmin varlıqdır. Nə rəngdədir? Bəli, o yaşıl rəngdədir. Və onu bizdən fərqləndirən bir çox keyfiyyətləri var. Məsələn, rəngi, məsələn, ayaqlarının üç olması, məsələn, başında buynuza bənzər çıxıntının olması, burnunun quruluşu və s. Siz həmin yad planetlini necə görürsünüzə, necə təsvir edirsinizsə yazacaqsınız və sonunda bir hekayə alınacaq. Amma mən o yad planetlinin xarakteri haqqında deyə bilərəm ki, o bizim həmyerlimizlə, yəni yer planetindən gedən Yusiflə mehribancasına salamlaşır. Deməli, o yaxşı xarakterə malikdir. Cümlələrdə söz sırasını sualların artıcılığına uyğun yaz. Geyindi skafandrı kosmonavt. Qarışıq sözlər verilib. İndi biz suallara əsasən doğru variantı müəyyən edəcəyik. Kim? Bəli, kosmonavt. Uşaqlar, kosmonavt sözünün yazılışına diqqət edin. Nə? Nə geyindi? Skafandrı. Nə etdi? Bəli, geyindi. Deməli, cümləmiz belə alındı. Kosmonavt skafandrı geyindi. İsidir yeri günəş. Bu qarışıq sözlərdən suallara əsasən gözəl bir cümlə yaradarsınız və qeyd edərsiniz. Hə, əziz balalar, mən sizinlə bu dərsimizi də yekunlaşdırdıq. Amma sizə bir məlumat da verim ki, bu bizim bu tədris ilinə olan son dərsimiz idi. Biz artıq böyük bir tədris ilini geridə qoyduq. İnanıram ki, bərabər çox şeyləri öyrəndik, çox məlumatlar topladıq. Uşaqlar, yay tətilini səmərəli keçirmək üçün mənim sizə maraqlı bir tapşırığım olacaq. Tapşırığım ondan ibarətdir ki, siz əlifba kitabı yaradasınız. Necə yaradacaqsınız? Çox sadə. Bir dəftər götürürsünüz, onu ürəyiniz istəyən kimi bəziyirsiniz və üzərinə əlifba sözünü yazırsınız. Sonra isə hər səhifəsində əlifbamızda olan bir hərfi qeyd edirik. Misal üçün, birinci səhifəyə yazdıq A hərfi. Biz həmin səhifədə A hərfi ilə başlayan sözlər tapıb yazmalıyıq. Amma nə qədər çox söz tapsaq, o qədər faydalı olacaq. Növbəti səhifəyə B hərfini yazıb, B ilə başlayan sözlər tapacaq. Uşaqlar, əlifbamızda iki hərf var ki, I və G hərfləri. Onlarla heç bir söz başlamır. I və G hərflərinə aid isə tərkibində I və G hərfləri olan sözlər yazacaqsınız. Bu işi daha əyləncəli vəziyyətə gətirmək üçün yoldaşlarınızı da bu işə cəlb edə bilərsiniz və hər hərfə görə kim daha çox söz tapıb bunu saymaqla sağlam bir rəqabətə qoşula bilərsiniz.
Bununla da siz növbəti hərfə aid daha çox söz tapmaq üçün mübarizə aparacaqsınız. İnanıram ki, bu tapşırıq sizin üçün əyləncəli və yeni söz ehtiyatlarının çoxalmasına xidmət edən bir tapşırıq olacaq. Sizinlə sağollaşıram. Növbəti tədris ilində hər birinizi sağlam şəkildə gözləyəcəyəm. Hələlik! Salam əziz dostlar, riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu ümumiləşdirici tapşırıqlardır. Dərslik səhifə 70 və 71-də verilən tapşırıqlara nəzər yetirəcəyik. Tapşırıq 1. Elxan parkda velosiped, skuter və deyircəkli konki sürən uşaqların sayını cədvələ yazdı. Cədvələ görə sualları cavablandıram. Əvvəlcə gəlin cədvələ diqqət yetirək. Cədvəldə vasitələr xanasının altında siyahı şəklində vasitələrin adları verilib: velosiped, skuter və deyircəkli konki. Hər birinin qarşısında isə həmin vasitələri sürən uşaqların sayı qeyd olunub. İndi isə gəlin sualları oxuyaq və cavablandırmağa çalışaq. A bəndində sual: skuter sürənlərin sayı deyircəkli konki sürənlərin sayından neçə nəfər çoxdur? Cədvələ baxaq, neçə nəfər skuter sürür? 7 nəfər, bəs deyircəkli konki 4 nəfər. Onların sayları arasındakı fərqi necə tapa bilərik? Doğrudur, 7 çıxılsın 4. Bərabərdir 3 nəfər. B bəndi, uşaqlar ən çox nə sürür? Uşaqların sayı verilən xanalara diqqət yetirək. Ən çox sayda hansı ədəddir orada? Ən çox sayı göstərən ədəd neçədir? 7. 7 sayı hansı vasitəni göstərir? Skuteri. Deməli, uşaqlar ən çox skuter sürürmüş. C bəndi, parka bir uşaq da gəldi. Bu vasitələri sürənlərin ikisinin sayı bərabərləşdi. Gələn uşaq nə sürür? Gəlin cədvələ diqqət yetirək. Gələn uşaq hansı vasitədən sürsə, digər bir vasitəni sürən uşaqların sayı ilə bərabərləşər. Məsələn, gələn uşaq deyircəkli konki sürsə, bu zaman deyircəkli konki sürən uşaqların sayı 4-dən 5-ə qalxacaq. Digər vasitələrdən 5 nəfər sürən varmı? Yoxdur. Deməli, gələn uşaq deyircəkli konki sürməyib. Bəs əgər həmin uşaq da skuter sürürsə, bu zaman skuter sürən uşaqların sayı 8 nəfər olacaq. Digər vasitələrdən 8 nəfər sürən uşaq varmı? Yoxdur. Elə isə gəlin velosipedi yoxlayaq. Əgər gələn uşaq velosiped sürsə, bu zaman velosiped sürən uşaqların sayı neçə olar? Misalla yazaq və yoxlayaq. 6 üstə gəl 1 bərabərdir 7. 7 sayda digər vasitələrdən sürən uşaqlar varmı? Bəli, skuter sürənlərin sayı da 7-yə bərabərdir. Deməli, yeni gələn uşaq velosiped sürürmüş. Tapşırıq 2. Uşaqlar sevdikləri dondurmaların siyahısını yazdılar. Onlar siyahılara görə cədvəl tərtib etmək istədilər. Cədvəldə hansı ədədlər olmalıdır? Cədvələ əsasən sualları cavablandırın. Cədvəldə dondurmaların adları siyahı şəklində verilib, təsvirdə isə hər uşağın hansı dondurmanı sevdiyi qeyd olunub. Gəlin bu təsvirə əsasən cədvəlimizi tamamlayaq və A bəndində verilən sualı da cavablandırmış olaq. Hər dondurmanı neçə uşaq sevir? Siyahımızda ilk dondurma şokoladlı dondurmadır. Gəlin baxaq, neçə uşaq şokoladlı dondurmanı sevir? Şokoladlı dondurma 1, şokoladlı dondurma 2 və şokoladlı dondurma 3. Deməli, 3 nəfər şokoladlı dondurmanı sevirmiş. Qaymaqlı dondurmaları sayaq. 1, 2, sonuncu uşaq da qaymaqlı dondurma sevir. 3, qeyd edək. Meyvəli dondurmanı baxaq. Birinci uşaq sevmir, ikinci uşaq sevmir, üçüncü uşaq da sevmir, dördüncü uşaq isə meyvəli dondurmanı sevir. Deməli, bir nəfər qeyd edəcəyik. B bəndindəki sualı cavablandırmağa çalışaq. Hansı dondurmanı ən az uşaq sevir? Cədvələ diqqət yetirək, ən az sayda sevilən dondurma hansıdır? Doğrudur, meyvəli dondurma. Hansı dondurmaları sevən uşaqların sayı eynidir? Cədvələ baxaq, hansı dondurmaları sevənlərin sayı eynidir? Doğrudur, şokoladlı və qaymaqlı dondurmalar. Tapşırıq 3.
Mağazada belə bir qiymət cədvəli asılmışdı. Alıcının 15 manat pulu var idi. O, mağazadan köynək və kəmər aldı. Onun nə qədər pulu qaldı? Cədvələ əsasən əlavə bir neçə sual tərtib edin. Əvvəlcə gəlin məsələdə verilən sualın cavabını tapaq. Cədvələ diqqət yetirək. Cədvəldə geyim adları siyahısı verilib, qarşısında isə hər bir geyimin qiyməti verilib. Alıcının 15 manat pulu varsa, bunlardan köynək və kəməri aldığı halda nə qədər pulu qalacaq? Gəlin tapaq. Köynək və kəmərin qiymətini cədvəldə müəyyən edək. Köynək 7 manat, kəmər 2 manatdır. Deməli, onların cəmi neçə manat edəcək? 7 manat üstəgəl 2 manat bərabərdir 9 manat. Alıcının 15 manat pulu var idi. 9 manatını xərcləyibsə, nə qədər pulu qalar? 15 manat çıxılsın 9 manat bərabərdir 6 manat. Deməli, alıcının 6 manat pulu qalar. Cədvələ əsasən bir neçə sualda özümüz tərtib etməliyik. Məsələn, mən belə bir sual verə bilərəm. Alıcının 15 manat pulu var idisə, hansı qeym almaq onun pulu çatmaz? Cədvələ baxaq, əlbəttə ki, gödəkçəni. Siz özünüzdə bir neçə sual düşünə bilərsiniz. Tapşırıq 4. Mağazada gün ərzində cəmi 16 ədəd şokoladlı, meyvəli və ballı tort satıldı. Satılan şokoladlı və meyvəli tortların sayı piktoqramda göstərilib. Piktoqramda neçə ballı tort şəkli olmalıdır? Piktoqrama əsasən gəlin tortların sayını müəyyən edək. Şokoladlı tort neçə ədəd satılıb? 6 ədəd, bəs meyvəli tort 4 ədəd. Cəmi 16 tort satılıb. Bunlardan 6-sı şokoladlı, 4-ü isə meyvəlidir. Bəs ballı tort neçə ədəd olur onda? Əvvəlcə gəlin satılan şokoladlı və meyvəli tortların sayını tapaq. 6 üstəgəl 4 olacaq, bərabərdir 10. Deməli, satılan şokoladlı və meyvəli tortların cəmi 10-a bərabərdir. 16 tortdan 10-u şokoladlı və meyvəli tortdursa, gəlin ballı tortun sayını tapaq. 16 çıxılsın 10, bərabərdir 6. Deməli, ballı tortların sayı 6 idi. 6 ədəd ballı tort təsvir edə bilərik. Tapşırıq 5. Diaqramda həyətdəki heyvanların sayı təsvir olunub. Anar və Lalə heyvanların ümumi sayını xətlərlə göstərdilər. Onlardan kim səhv etdi? Əvvəlcə diaqrama nəzər yetirək. Diaqramda heyvanların təsviri verilib, aşağı hissədə isə heyvanların sayı verilib. İlk heyvan inəkdir, daha sonra qoyun, daha sonra isə keçi var. İndi isə onların sayını müəyyən edək. Neçə ədəd inək var idi? Sətir üzrə xanaları sayaq və ya rənglənmiş xanaların son hissəsindən aşağıya doğru sürüşdürsək, əlimizə görərik ki, inəklərin sayı 4-ə, qoyunların sayı 6-ya, keçilərin sayı isə 3-ə bərabərdir. Deməli, həyətdə neçə heyvan var idi? Gəlin cəmini tapaq. 4 üstəgəl 6 üstəgəl 3 bərabərdir 13. Deməli, həyətdə cəmi 13 heyvan var idi. Bəs uşaqlardan kim heyvanların sayını doğru göstərib? Biz sizinlə öyrənmişdik ki, üzərindən maili xətt çəkilən tellər 5 sayını göstərir. Lalənin göstərdiyi telləri saysaq, 5, 10, 15 olacaq. Anarın təsvir etdiyi telləri sayaq, 5, 10, yanında da 3 ədəd ayrı tel var, 13 olacaq. Kim səhv etdi? Əlbəttə ki, Lalə, heyvanların sayı 13 idi. Tapşırıq 6. Lalə 20 gün ərzində hava haqqında məlumatı diaqramda təsvir etdi. Diaqrama əsasən sualları cavablandırın. Diaqrama diqqət yetirək. Sol tərəfdə günlərin sayı, diaqramın aşağı hissəsində isə hava durumu verilib. Günəşli, yağışlı və buludlu. İndi isə suallara cavab verməyə çalışaq. Hava neçə gün günəşli olub? Günəş təsvir olunduğu təsvirə diqqət yetirək və onun üzərindəki xanalara baxaq. Ən son rənglənən xana hansı ədədə uyğundur? 9-a, deməli 9 gün hava günəşli olub. B bəndi, hansı günlərin sayı daha çoxdur, yağışlı yoxsa buludlu? Diaqrama baxaq və yağışlı və buludlu günlərin sayını müəyyən edək. Diaqramdan görürük ki, yağışlı günlərin sayı 5, buludlu günlərin sayı isə 6-dır. Gəlin müqayisə edək, 5 kiçikdir 6-dan. Deməli, buludlu günlərin sayı daha çoxdur.
C-bəndi, yağışlı günlərin sayı günəşli günlərin sayından nə qədər azdır? Cədvələ diqqət yetirək, yağışlı günlərin sayı 5-ə, günəşli günlərin sayı isə 9-a bərabərdir. İndi isə onların fərqini tapaq. 9 çıxılsın 5, bərabər olacaq 4-ə. D-bəndi diaqrama əsasən əlavə bir neçə sual tərtib edin. Diaqrama nəzər yetirib bir neçə sual düşünün. İş dəftəri səhifə 70 və 71-də olan bir neçə tapşırığa da nəzər yetirək. Tapşırıq 3. Şəklə əsasən uyğun sayda dairəni rəngləməklə piktoqramı tamamla. Piktoqrama əsasən sualları cavablandır. Gördüyümüz kimi təsvirdə dəftər, kitab və qələmlər verilib. Gəlin dəftər, kitab və qələmlərin sayına uyğun olaraq piktoqramımızı tamamlayaq. Neçə ədəd kitab var? Saysaq görərik ki, 4 ədəd. Deməli, piktoqramda 4 ədəd dairəni rəngləməliyik. Rəngləyək. İndi isə gəlin dəftərləri sayaq. Neçə ədəd dəftərimiz var? 8 ədəd. Deməli, biz 8 ədəd dairəni dəftər təsviri olan xanada rəngləməliyik. Qələmlərimizi sayaq. Təsvirdə 5 ədəd qələmimiz var. Deməli, 5 ədəd dairəni rəngləyəcəyik. Və beləliklə biz ləvazimatların sayı qədər dairələri rəngləmiş olduq. İndi isə suallara cavab verək. Neçə qələm var? Rənglənmiş dairələrin sayına diqqət yetirək. 5 qələmimiz var. Dəftərlər kitablardan neçə dənə çoxdur? Dəftərlərin sayı 8-ə, kitabların sayı 4-ə bərabər idi. Necə taparıq? Bəli, 8 çıxılsın 4, bərabərdir 4-ə. Cəmi neçə məktəb ləvazimatı var? Bütün ləvazimatların cəmini tapaq. 4 kitabımız, 8 dəftərimiz, 5 qələmimiz var. Toplayaq, 4 üstə gəl, 8 üstə gəl, 5, bərabərdir 17. Tapşırıq 4. Elxan həyətdəki toyuq, qaz və ördəklərin sayını piktoqramda təsvir etdi. Piktoqrama əsasən diaqramı tamamla. Əvvəlcə piktoqrama nəzər yetirək, toyuqların sayını müəyyən edək. Neçə ədəd toyuq təsviri var? 7 ədəd. Deməli, toyuqlarımızın sayı 7-dir. Gəlin, diaqramda toyuqların qarşısında 7 xananı rəngləyək. İndi isə qazların sayına diqqət yetirək, 4 ədəd qaz təsviri var. Deməli, qazların sayı 4-ə bərabərdir. Diaqramı tamamlayaq. İndi isə ördəklərin sayına diqqət yetirək, ördəklərin sayı 6-dır. Diaqramda ördəklərin sayı qədər xananı rəngləyək. Beləliklə, diaqramımız hazırdır. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, əziz uşaqlar! Bugünkü dərsimiz uşaqların nəğməli dünyası mövzusudur. Dərsliyimizin 69-cu səhifəsində bu məlumatla tanış ola bilərsiniz. Gəlin görək, saz nə deyir uşaqlara? Uşaqlar, maraqlı işimiz var. Afişa hazırlayacaq. Uşaqlar, afişa konsert haqqında elandır. Konsert isə musiqi tədbiridir. Biz bu günləri sizinlə afişa hazırlayacaq. Afişada 2 mahnı və 2 rəqs yazacaq. Afişanın birinci mahnısı Uçun Quşlar mahnısı olsun. Rəqsimiz isə Qızıl Gül rəqsi olsun. Bənövşə uşaq mahnısını oxumağı unutmayaq. Gəlin sizinlə konsertimizə başlayaq. Uçun quşlar bizim bağda cəh-cəh vurub oxumağa. Uçun quşlar bizim bağda cəh-cəh vurub oxumağa. Sıx yarpaqlı ağaclarda qonun yaşıl bir budağa. Sıx yarpaqlı ağaclarda qonun yaşıl
şimdi ise Kızılgül Azerbaycan halk rəqsini izləyək və rəqs edək. Uşaqlar konsertimiz davam edir. İndi isə Bənövşə mahnısını ifa edək. Bahar oldu açaram, qar borandan qaçaram. Başqa güllər açanda mən quş olub uçaram. Bahar oldu açaram, qar borandan qaçaram. Başqa güllər açanda mən quş olub uçaram. Bənövşəyəm, bənövşə. Düşmüşəm dilə dişə, məni qızlar, oğlanlar, dərib taxarlar dəşə. Bənövşəyəm, bənövşə, düşmüşəm dilə dişə, məni qızlar, oğlanlar, dərib taxarlar dəşə. Məni dondurar ayaz, yaşayıram bircə yaz, rəngim əklim gözəldir, əl vurmayın ömrüm az. Məni dondurar ayaz, yaşayıram bircə yaz, rəngim ətrim gözəldir, əl vurmayın ömrüm az. Bənövşəyəm, bənövşə, düşmüşəm dilə dişə, məni qızlar, oğlanlar, dərib taxarlar dişə. Bənövşəyəm, bənövşə, düşmüşəm dilə dişə, məni qızlar, oğlanlar, dərib taxarlar dişə. Uşaqlar, bayram günündə biz nə edirik? Əlbəttə ki, biz şənlənirik, mahnılar və rəqslər ifa edirik. İndi isə gəlin sizinlə konsert proqramımızı davam etdirək, növbəti mahnımızı ifa edək. Göyərçinim səmada hələ çox uçacaqdır. Tükləri bomba kimi, ay yumşaq göyərçinim. Yaşa azad ölkədə, mənim ağ göyərçinim. Yaşa azad ölkədə, mənim ağ göyərçinim. Sülhün qardaşı dostu, bəslədiyim bu quşdur. Tükləri bomba kimi, ay yumşaq göyərçinim. Yaşa azad ölkədə, mənim ağ göyərçinim. Yaşa azad ölkədə, mənim ağ göyərçinim. Uşaqlar, musiqi çələngimiz bununla bitmir. İndi isə gəlin sizinlə Azərbaycan, Azərbaycan xalq rəqsini dinləyək və rəqs edək. Uşaqlar, indi isə Azərbaycanın müstəqilliyini özündə əks etdirən Əzizsən Vətən mahnısını ifa edək. Səni gördük göz açıb, göz açıb, şirin şirin söz açıb, söz açıb, bizə balam söylədir.
yaşa dolarık, dolarık. Yara darı kurarık, kurarık. Daha güzel olarsan, olarsan. Bizden razı kalarsan, kalarsan. Sen ne kadar azizsen, doğma sevimli vatan, doğma sevimli. Musiqi dərslərimiz bitdi. Öyrəndiyimiz mahnıları oxumağı unutmayın. Yay tətilində mahnıları və rəqsləri təkrarlayın. Sağ olun, hələlik.